Dövlət Sosial Müdafiə Fondu icarəyə ofis götürür. Nə az, nə çox. Düz 986 min manata. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Sosial Müdafiə Fondu, Dövlət Sosial Müdafiə Fondunun maliyyə və mühasibatlıq üzrə mərkəzi filialı üçün ofis sahəsinin icarə xidmətinin satın alınması ilə bağlı elan etdiyi tender başa çatıb. Məlumata görə tenderin qalibi Hüseynova Almaz, Hacı qızıdır. Tərəflər arasında 986 min 40 qəpiklik müqavilə imzalanıb. Müqaviləyə əsasən Dövlət Sosial Müdafiə Fondunun maliyyə və mühasibatlıq üzrə mərkəzi filialı üçün 2200 kvadrat metrlik ofis sahəsi icarəyə götürülməlidir. Xatırladaq ki, Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevdir. Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədri isə Himalay Məmişovdur.